Və sonda Gənclər və İdman Nazirliyinin dəstəyi ilə hazırlanan Virtual Qarabağ portalının yeni versiyası təqdim olunub, bildirilib ki, yeni portal Azərbaycan, o cümlədən Qarabağ haqda məlumatların dünyaya çatdırılması üçün funksional dizayn, müasirlilik və baxımlılıq informasiya resursları baxımından əhəmiyyət daşıyır. Yeni versiya Qarabağ haqda vahid informasiya platforması kimi çıxış edir. Dövrün tələblərinə uyğun daha dinamik, müasir dizayn standartları ilə orijinal proqram üstündə qurulub, dayanıqlı və axtarış sistemlərinə uyğun köklənib. Bu da müxtəlif beynəlxalq axtarış platformalarında portalın məlumatlarının daha tez tapılmasına kömək edəcək. Bu portal həm də org.com, deməli, UK, co.uk, net kimi domenlər altında da fəaliyyət göstərir eyni zamanda və portal tamamilə yenilənmişdi, yeni funksionallıq qazanmışdı, yeni dizayn təklif olunur portalda, yeni məhsullar qoyulmuşdu, yeni bölmələr açılmışdı, xüsusilə virtual oyunlar uşaqlar üçün, xüsusilə infografika, info video, radio, radioda məsələn Qarabağ xanəndələrinin musiqi sıralaması var, orada filmlərimizə MP3 formatında da qulaq asmaq olar.